Cəlal Ənvəroğlu Vətən Həsrəti şeirlərinin birində belə yazır. Gedəcəyəm. Quruyub göz yaşım qəmdən, kədərdən. Bulud tək nəm çəkib göldən, dənizdən. Çıxıb Şahlı dağın tən zirvəsindən. Viranə göyçəmə baxıb gedəcəm. Qarışıb sulara axıb gedəcəm. Düşsəm də dumana, çovğuna qara. Dağları, daşları tən yara-yara. O ulu göyçəmə mən bəxti qara. Tikanlı sərhəddi açıb gedəcəm. Ağlaya-ağlaya qaçıb gedəcəm. Gedəcəyəm dağlarını gəzməyə. Quzeyindən lalə nərgiz üzməyə. Yollarına tər bənövşə düzməyə. Əlimi hər şeydən üzüb gedəcəm. Günəş də göylərdə süzüb gedəcəm. Arzusu gözündə qalan şairin, hər dərdi ürəyinə salan şairin, vətən həsrəti ilə yanan şairin adını dağlara yazıb gedəcəm. Dumanda çiskində azıb gedəcəm. Dumanda çiskində azıb gedəcəm. Azıb gedəcəm.